Xoş gördük hörmətli tamaşaçılarımız, hər birinizi salamlayırıq. Yenə də bugün evimdə qonaq qarşılayacağım. Bilirsiniz ki, bayramda seyranda mən evimə qonaq qaranı yığıram. Tam 2 saatı burada əyləncə eləyib tamaşaçılarımıza təqdim edirəm. Bugün də ənənəmizə sadiq qalmışam. Bugün də evimə gələnlər çox olacaq. Bugün burada oxumaq var, demək var, gülmək var. Amma əslində əsas məsuliyyət mənim üzərimə düşüb. Çünki qonağı qarşılamaq, qonaq qabağına çıxmaq bilirsiniz ki, çox məsuliyyətli bir məsələdir. Ona görə də inşallah mən dostumu dəvət eləmişəm. Birazdan sonra harda olsa o da gəlib çıxar. Qonağı tək qarşılamayım, bir yerdə qarşılayaq. Əslində, belə deyim də, çalışdım ki, hörmətli tamaşaçılarımız Novruz adət ənənələrinə uyğun şəkildə bugün bir proqram təşkil edeyim. Sizin üçün indi nələr çəkmişəm, qonaqlarıma nələr hazırlamışam, süfrəmizdə hansı nemətlər olacaq, onları bir-bir sizə təqdim edəcəm. Novruzunki əsas səmənidir, indi səmənimiz də bura qədər cücəribdir. Mən istəyirəm ki, artıq yavaş-yavaş gedim. A, qapımız döyüldü. Deyəsən, gələn var. Hə, gələnim var. Qonağımın biri gəldi. 100% bu qonağım Günel'di. A, gəl çıx da. Necəsən, nə var, nə yox? Yaxşıyam, sağ olun. Siz necəsiniz? Necəsiniz? Bir maç edeyim səni. Deməli, Günel xanım bizim ailənin bir üzvüdür. Desəm, yanılmaram. Ailəmizin ən yaxın dostudur. Bugün dedim, Günel, mən burada tək olmayım. Gəl qardaşıma kömək elə. Bəli, gəlmişəm. Hələ ki, qonaqlarımız yəqin ki, gəlməyib. Ona görə mən özümü tez çatdırmışam ki, sizin süfrəyə köməkli eləyim, bir yerdə başlayaq, süfrəmizi açaq. Günel, ümumiyyətlə bayramı bir ayğıbı soyun zəhmət olmasa, danış görüm, bayramı necə qarşılayırsın? Sən əslən Laçın rayonundansan da, necə qeyd eləyirdiniz bayramı o zamanlar? Mən əslində Laçından uşaq vaxtı çıxmışam, amma gələndən Nərmanovda biz Qaçqın binasında yaşamışıq. Həmin binada sırf yəni bütün rayondan çeynəmə biz çox gözəl bayram keçirtmişik həqiqətən də. Düzdür, indi həmin ki fonda keçirtmirlər. Biz köhnənin adət ənənələrinə uyğun olaraq gecələr səhərə qalq qonşularına fala baxırdıq, qapı pusurduq, papaq atırdıq və yaxud da ki hər bir şeyi yerinə yetirəndən sonra qapıya bir sintezator qoyub bütün binanı yığırdıq. Oraya həyətdə çox gözəl oynayırdı. Təşkilatçı kim olurdu? Təşkilatçı bizim belə deyim yaşlı nənələrimiz. Bayatı deyənlərimiz kim? Həqiqətən də o formada biz keçirdirdi. Yəni düzdür, mənim o da böyük bir yaşım olmasa da, onu rayonda görməsəm də, mən onu şəhər Bakıda olaraqdan mən yaşamışam. Doğrudan da üzük falı ilə baxmalarımız, üzük çıxartmalarımız, Allah ölən nəvzə rəhmət eləsin, mənim qardaşım bir dənə qız sevirdi, anam da qoymurdu onu almağa ki, olmaz. Mənim nənəm bir, daha doğrusu xalam bayatı ilə əlini atdı, üzük çıxartdı, dedi, bacı, özvə öldürmə, qız bizimdir. Həqiqətən o qız gəldi, bizə qismət oldu, gəlinimizdir, yaxşı ki, gəlib söhbət ondan getmir. Yəni, adət ənələrə uyğun keçirtmişik. Son demək olar ki, 3 ildir ki, adət ənəyə uyğun keçirtmirəm, çünki yerimi dəyişdiyimə görə, amma... Darxırsan o günlər üçün. Çox. Biz siz, hisslər gözəl hissə. Yəni, bilsiniz necədir, rayon adamları, rayon adamı tamam başqa cür keçirdir o bayramı. Yəni, tonqal ətrafında bir-birinə pay aparıb, pay gətirmək indi o yoxdur. Yəni, açıq deyək. Yəni, navastroykalarda, bina evlərində o yoxdur, amma bizdə elə deyildi. Biz bir-birimizə pay aparırdıq, pay gətirirdik. Yəni, bayram gələndə mamam gətirirdi rəhmətli qabları, hamısını xonçı, hamıya bir-bir qapı, nə qədər ki, belə deyək, neçədri mərtəbədə idisi, qonşularımız var idisə, hamısına bir-bir pay verərdik. Elə bilir, qonşudan gələn o pay da bir datda olurdu. Tamam, başqa cürüydü. İndi biz uşaq olaraqdan həyəcanla gözləyirdik ki, kim nəyə gətirəcək görəm bizə. Qabın içindən eşələyirdik. Gözəl kimin payı çıxartsam, mamama deyirdim ki, həmişə ona payı yaxşı qoyub, o bizə yaxşı qoyub. Yəni, bilirsiniz necədir? Həqiqətən də köhnən adət ənənələrini, indirəm, gənc də olsam, köhnə devrin, o fonlarını yaşamaq daha gözəldir. Günel, heç ümumiyyətlə, yaxın ya bura, ümumiyyətlə, heç bayramımızın belə bərbad olduğu vaxtda heç nə tapmamışsınız. İndi məcburi köçkünçülük yaşamışıq. Günel xanım da yaşayıb o şeyləri, mən də yaşamışam o şeyləri. Ayda bayramda alış-veriş eləyə bilmirik, süfrəyə nə qoyacaq, bugün niyə belə oldu? Mən sizə bir söz deyim, Allah hər kəsin canını sağ eləsin, Allah bütün valideynəmizin canını sağ eləsin. Mənim atam uzun müddət düzdür, vəzifə işləməyib, amma uzun müddət şofer işləyib. Yəni, bütün bizim Laçın əhli bilir ki, mənim atam hər kəsin arxasında durub bir dayaq kimi. Yəni, raypoda işləyib, köhnən o raypo vaxtından. Mən şəxsən uşaqlıqdan
heç bir vaxt nəyinsə kasatçılığın görməmişəm, yalan danışa bilmərəm. O yoxdur, bu yoxdur, mən o şeyi yaşamamışam deyə yalandan deyə bilmərəm ki, mən o şeyləri yaşamışam. Çünki mənim atam həmişə çalışıb ki, biz 5 uşaq olmuşuq, çalışıb ki, hamımıza elə bir şey eləsin ki, bizim gözümüz heç bir qapıda olmasın. Ona görə də biz hətta yadımdadır ki, Laçından köçən vaxtı 4-5 yaşlarım olardı bu fonda. Novruz bayram ərəfəsində biz çıxmışdıq oradan. Papamın böyük avtolovkası var idi. Mama heç kim ağlına gəlməzdi qaçqınçılıq olar. Düzdür, var idi. Söz-söhbət gedirdi, müəyyən rayonlar alınmışdı. Yadıma düşür ki, papanın avtolovkasının arxasında mama yerlər açmışdı. Qohumlarla, qonşularla ki, hamısını bir yerdə papa çıxardırdı. Şəkərbura paxlava bişirtmişdi bayram ərəfəsi olduğuna görə. Biz onu arxada yiyə-yiyə gəlirdik. Yəni ki, kasıbçılığı yaşamamışsın. Biz kasıbçılığı görməmişik. Yandımıyım. Peki, bütün hər kəsin süfrəsində ümumiyyətcə, nəinki bayramda, ümumilikdə həmişə ruzi bərəkət bol olsun. Bunu Allahdan arzulayırıq. Şükürlər olsun bu günləri ölkəmizin Ali Baş Komandanının sayəsində, rəşadətli ordumuzun sayəsində, qazilərimizin, şəhidlərimizin hesabına biz artıq Qarabağdayıq və inşallah artıq bilirsiniz ki, rayonlarımızın əksəriyyətinə də məcburi köçkünlər qaytarılır, xüsusilə də Laçına. İnşallah yəqin gələn Novruzda filan da, orada indi quruculuq abadlıq işləri gedir, çağırarsın gələrlər. Əlbəttə ki, biz uca keçirdilər, mənim atamgil hal-hazırda oradadılar. Bu Novruz oradadılar. Bəli, bu Novruzu inşallah orada keçirdəcəklər. Mən də qaçacam oraya sözsüz verilişdən sonra, sabahsı gün mən də gedəcəm, amma belə deyim, hal-hazırda oradadılar bizimkilər. Günel, belə bir süfrə açmışam, haradasa bir ona yaxın qonağımız olacaq, ona yaxın qonağımız olacaq. İndi Allahın verənindən də barbazarlıq eləmişəm. Gidək göstərim də sənə nələr olacaq süfrədə. Gidək görə süfrəmizə nələri yapacaq burada. Gidək mətbəxə, əsas mətbəxdir. Qoy Nihat da gəlsin, Nihat gəl. Hə, maşallah, bu da mənim xalamdır. Necəsən, ay xala? Çox sağ olun, çox sağ olun. Efirlərin bəzəyə bir kameraya bax, sonra pişirərsən. Çox sağ olun, siz də xoş gəlmişsiniz. Mən də hamının bayramın, bütün Azərbaycan xalqının bayramını təbrik edirəm. Şəhidlərimizin Allah ruhunu şad eləsin, qazilərimizin Allah canını salamat eləsin. Bu əziz gündə hamıya şad gün arzulayıram. Hamının Allah təala canı salamat eləsin, bayramların gözəl keçirsinlər. Təşəkkürlər. Xalam həm də aşbazdır da, Füzulidə şadlıq saraylarının birində. Bu arada bugün qonaqlarımıza nə bişirmişik, onları göstərək. Günel, gəl, sən də bax. Deməli, kənd çolpası ilə Füzulidən gəlib, bu çolpa. Deməli, belə də plov eləmişik. Belə bir plov eləmişik kənd çolpası. İndi başqa yeməklər də olacaq. Amma Günel, bax, bunlar var burada, əzizim ki, bax. Nə lazımdır, hamısı ortalıqda var, maşallah olsun. Demək, bayramda nə lazımdır süfrədə ola bilər? Şəkər bura, paxlava, ən əsası, belə deyək. Tortumuz, şorqoğalımız var. Əlbəttə ki, şorqoğalımız var. Qarabağ kətəmiz var, qozumuz var, fındığımız var. Nə lazımsa hər bir şeyimiz var. Maşallah olsun. Maşallah olsun. Bu arada da ruzivizə bərəkət olsun ki, bu qədər, yəni bizi qarşılayaraq da bu qədər əziyyət çəkmiş. Bu arada da mən xatırlatmaq istəyirəm, hörmətli tamaşaçılarımız, bax burada gördüyünüz bu ləziz təmların hər birini, bax burada gördüyünüz bütün şirinlərin hər birini Sumqayı şəhərində 11-ci mikrorayonda düz dəmir yol vağzalına gedən yolun üstündə olan Nağıl Şirniyyat evindən göndəriblər. Mən xüsusilə Tural bəyə dərin təşəkkürümü bildirirəm. Bax, bu tortlar, paxlavalar, şorqoğallar hamısı məhz o ünvanda hazırlanıbdır. İndi maşallah, heç almaq, bişirməyə ehtiyac yoxdur. Hər şey satışda var. Mənim şəxsən əlimdən gəlmir. Mən yalan danışa bilmərəm. Allah bacımın canı sağ olun. Amma bacın qənnat evi var da, şirniyyat evi var. Bacımın şirniyyat evi var, düzdür. Şirniyyat evi olduğu üçün ümumiyyətlə mən heç bir zaman şirniyyat bişirmirəm. Yiyən sən amma şirniyyat? Yox, şirniyyat yiyən də deyiləm. Heç sevmirəm bir o qədər də. Heçəm, bu şirniyyatların hansınla daha çox sevirsən? Sevdiyim, açığını desəm, isti-isti olanda şəkər buranı sevərəm. Paxlavanı bilirsiniz nə zaman sevirəm? Bayramdan sonraki qalır o xarlanmış bir formaya düşürüb, bir də o zaman sevirəm paxlavanı. O yağla şəkəri bir-birinə qarışır. Piylərin yaxşı yığılma tərəfini saxlayın. Xala, sənin bacarığın var, bişirə bilirsən. Şəkər bura paxlava, düzün demə. Pişirməyə bacarıram, ancaq gəlinim var, gəlinim pişirir, pişirirəm, bacarıram.
Bacar. Tərifləyir, gəlinlərin tərifləyir. Gəlinim elir, Samir özü bilir dənə, sənət yoldaşların hamısı bizdə qonaq olub. Süfrəmiz həmişə bolu, belə dolu olub, belə. Gəlinim hazırlayır, mən işdə olam. Rayonlarda bir şirniyyat pişirirdilər, Novruza özəl, sütlü çörək, təndirə pişirirdilər. Bəli, bəli, pişirir, mən də eləmişəm. Pişirir? Bugünkü günü onu pişirir, bəli, sütlü çörəyi pişirir. Çünki biz, belə deyək də, Qarabağlıların adətləri olaraqdan, Qarabağlılar sevir hər şey təvamı olmağın solun üstündə. Ona görə də, yəni belə deyib, həm də ki, Qarabağlıların içindəyik orada. Biz kənarda deyilik. Bizim, yəni bilirsiniz də, məcburi, Allah prezidentimizin canı sağ edəsin, məcburi köçkünlərin məskunlaşdığı Qobu Park yaşayış kompleksindədir mənim bacımın şirniyyat evi. Yəni, bacımın şirniyyat evi, yəni Qarabağlılar da olduğuna görə Qarabağlılara xas nə varsa hər şey orada var. Bəs təndirdə pişirirlər onu? Təndirdə də pişirir, təndiri də var, təndirdə də pişirir, yəni peçkasında da, sobasında da var, sobada da pişirir. Təndirdə lap qəşəng olur, mən özüm elə təndir qoyuram, təndirdə həmişə ilk dəfə o çörəkdən pişirirəm qəşək. Qonşula şirin yürüyəm. Nəyi sevirəm? Yadıma gəlirdi ki, mamam mehrə yağını əridəndən sonra onun üzünün tortası qalırdı. Tortasından xəmir yoğurub onun yağlı çörəkdir. O da ləzzətli olur. Güzəl çörəklərdən biri o çörəkdir. O da ləzzətli olurdu, onun adına da fəsəli deyirlər deyəsən, hə? Mən də eləmişəm, sən... Amma kərə yağı ilə da, indiki margarinlə o eləmək ümumiyyətcən... Onu eləmələrdəndə tortasından istifadə edir adam. Lap belə başqa şirniyyətlərə də vurmaq olur. Təndir çörəyinə də mən eləmişəm. Mən onu bildirəm, sadəcə olaraq, yəni mənim anam sırf bizi onun yağlı çörəyi olduğu üçün pişirirdi. Yəni tortası onun çox... Özünə məxsus dadı olur. Özünə məxsus dadı olur və özünə məxsus qoxusu var. Yəni bugünkü günləri, bilməm, haradaydım, şirniyyət yiyirdim. Şirniyyatdan qəribə tam gəldi. Deyirəm, bu şirniyyatdan niyə belə yağ tamı gəlir? Padruqam deyir ki, nehrə yağının idi, təmiz yağ. Deyirəm, nehrə yağının belə tamı gəlmir. Yəni, o tamı onu həqiqətən vermir çörəklərdə. Sadəcə olaraq, o tortadan bişirilən çörəyin dadı tamı tamam başqa cürədir. Bizdə də burada hamısı kərə yağı inandı. Çalışın ki, əziz bizi izləyən tamaşaçılarımız, çalışın ki, ümumiyyətcən pişirdiyiniz şirniyyatların hamısı kərə yağı ilə olsun da. Yəni, özümüz yeyirik. Az olsun, amma keyfiyyətli olsun. Belə, indi qonaqlarımız da birazdan sonra gələcək. Yavaş-yavaş gedək süfrəni, bəziyək. Günel mənim ailəvi dostumdur, ixtisatçı da həkimdir. Çox gözəl bir xanımdır, bizim ailəmizin bir üzvüdür demək olar ki, bu günləri Allah qismət elədi, bu Novruzu qonaqları günəldən bir yerdə qarşılayacaq. Başlayaq günəl, nədən başlayaq? Paxlavalarımızdan gedək. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Bugün Milan VIP Hospital aparatlarla müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Mətn Addım Rehabilitasiya Mərkəzindən danışmaq istəyirəm sizə. Bilirsiniz, bugün cəmiyyətimizdə narkotik vasitələrdən və spirtli içkilərdən asılı olan insanlarımızın sayı günbəgün çoxalır. Bu sayı azaltmaq üçün mən buradan müraciət edirəm ki, hörmətli narkotik vasitələrin düşkünləri mütləq rehabilitasiya mərkəzinə gəlin. Mətn Addım Rehabilitasiya Mərkəzi sizin sağlamlığınızı tam bərpa edir. Aqromal Özbəyistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəyistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini gözləyir. Burada kilo ilə pal-paltarlarla yalaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur.
artık havalar istiləndisə, bu deməkdir ki, evdə təmizliyə start verməyin vaxtı zamanıdır. Xalça palazlarınızı, pərdə tüllərinizi, evdəki yumuşaq mebellərinizi Mirvari Xalı Xalça Yuma şirkətinə həval edin. Bu arada, burada qiymətlər son dərəcədə aşağıda. Tək nəfərlik yorğanlar 30-35 manata yuyulur. Divan kreslolar isə cəmi cümlətanı 40 manata elə evinizin içindəcə yuyulur, qurudulur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, Marsavit hər növ avtaminozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurğulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Hörmətli tamaşaçılarımız, Doktor Seyfəddin Klinikasından danışmaq istəyirəm. Doktor Seyfəddin Klinikası təbii üsul larla müalicənin tam ünvanıdır. Dırnaqdan saça qədər bütün xəstəliklərinizlə bağlı tam təbii, dava dərmansız müalicə qəbul etmək istəyirsinizsə, gəlin Xətai rayonunda Həzə Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin Klinikasına. Təşəkkürlər. Hə, günü bitdi. Ay, maşallah. Deyirəm, oğluq həkimizdə həqiqətən. Bəli. Hazırdır. Bəli, hazırdır. İndi bir yerdə qonaqlar. Yaxşı, normal, yaxşı, gözəl. Bəli. Şükür olsun Allah, hər bir təlamımız var. Hər bir təlamımız var. Süfrələrimiz, demək, bizim Novruza aid, Novruza məxsus nə lazımdırsa, onların hamısı süfrəmizdə var. Boş qapları da düzək, çayımız da dəmdə, pulovumuz da dəmdə. İnşallah ki, yaxşı olar. Demək, hörmətli tamaşaçılarımız, bugün öz evimdəyəm. Bugün istədim ki, studiyadan qonaqları salamlamayım. İstədim ki, qonaqları öz evimdə qarşılayım. Bugün ümumiyyətlə hər dəfə çalışıram Novruz bayramında öz evimdə olum. Çünki evdə olanda rahat olur da, studiyada bir də görsən, nəsə olur, nəsə olmur, nəyisə tapırıq, nəyisə tapırıq. Oradakı şəraitə uyğun, amma evdə olanda adam qonağın qaranın da qabağında üzü ağ qalır. Ən çox sevdiyim tort deməli, nağıl tortudur. Bu mənim olmazsa olmazımdır. Bircə saniyə. Bu nağıl tortu mənim olmazsa olmazımdır var. Mən çalışmışam ki, köhnə şirniyyatlardan eləyim. Bax, kətə deyib, Novruza məxsusdur. Bu mütləq olmalıdır. Biz fərqli-fərqli kətələr sifariş elədik. Bunların üçü də kətələrdir. Burada şirin qoğalımız da var. Ondan sonra, deməli, şor qoğalımız da var. Qarabağ kətəmiz də var orada. Bəli, Qarabağ kətəmiz də var. Bir də uşaqlıqdan yadıva gəlir də. Mən ümumiyyətlə tort yiyən deyiləm. Abşeron tortu. Bunu məxsusi özəl tapşırmışdım ki, mütləq abşeron tortu olsun. Bu mənim uşaqlıqda bunun dadı qalıb damağımda. Biz bu tortlarla böyümüşük deyə. İndiki elə bil tortların ləzzəti də yoxdur. Valla. Mən o qədər də yiyən olmadığım üçün deyə bilmərəm. Üzləsində çox kök bir xanım olmuşam əvvəllər. Yəni, kökəlmə səbəbim başqa bir şey olur. İndi bayramda pərhizi pozmaq olar da. Pərhiz saxlamıram əslində. Sadəcə olaraq, əməliyyat keçirdiyim üçün çox yiyə bilmirəm. Normal insan kimi yiyə bilmirəm. 100% bildim hansı əməliyyatda. Ona görə mədə tutmur da yeməyi. Çox tutmur. Sağlamlığım üçün eləmişəm, gözəl bir şey. Arıqlamaq məqsədiylə eləməmişəm, onu söylüyüm. Sadəcə müəyyən yuanslar vardı xəstəliklərimlə bağlı. Ona görə mütləq şəkildə eləməli idim ki, sağlamlığıma qovuşmaq üçün. Onu da eləmişəm və sağlamlığıma qovuşmuşam. Amma qaldıqda ki, şirniyyat yeməklərində, yəni əslində qadağanı orqanizm üçün olmaz bir həkim kimi söylüyüm. Amma bayramda olar. Bayramda olar. Bayramda ümumiyyətlə pərhizi filan saxlamayın, yeyin. İnsan əslində öz canının qədrini bilməlidir, həqiqətən də. Çünki həyata bir dəfə gəlir və hər təlamda nə yeməliyik, dadmalıyıq. Ona görə də məsləhət görərik ki, bayramda heç kəs pərhiz saxlaması çözüm qarşı. Bəli. Xala Füzulidə vəziyyət necədir? Oralarda havalar, bayrama hazırlıq. Dünəndən gəlmişəm, qismətimə belə süfrə çıxıb. Təsadüfən gəlmişəm, keçən ildə təsadüfən gəldim, belə evdə qonaqlıq oldu.
Çok belə güzel süfrə açıldı. Tanımış sənətkarlarımız burada qonağımız oldu. Allah hamısına can sağlığı versin. Bugün de çok güzel insanlar dəvət eləmişəm. Müğənnilərimiz birazdan burada olacak. Bu da benim kısmetimdir belə. Sənə deyirlər heç. Bax, keçən dəfə qonşu kanallarımızın biri de çəkdi səni. Deyirlər, ay səni efirdə gördük. Aa, bu verilişlerde nə gəlsin? Rayonda da deyirlər. Məclislərə gedirəm deyirlər. Rayonda da deyirlər, izləyirlər. Hal-hazırda indi rayonda qar yağır. Hava soyuqdu. Mən də dünən gəlmişəm. Birinci müdürüm Nazim müəllim olmaqla ona qucaq dolu salam göndərirəm. Kəşkə bu məclisdə olardı o da. Burada yanımda olardı. Aycan, Allah var eləsin. Ümumiyyətlə xanımların, indi düzdür, Azərbaycan bölmək düzgün bir şey deyil. Belə bir şey söyləyək də. Nihat rahat çəksin. Bizim Azərbaycan xanımlarını bölmək düzgün bir şey deyil, amma gəlin xüsusi vurğulayaq ki, bizim Qarabağ xanımlarının aşbaz olmasa da belə əllərindən çıxan yeməyin dadı tamam başqa cürdür. Bunun yəqin ki, mənlə hamı razılaşar. Ona görə deyə Allah xalabıza da can sağlığı versin. Bugün bizim üçün qəşə bir aş dəmləyib. İnşallah damına da baxarıq, görək xalamız necə aşbazlıq edib. Xala bir gələndə bir kənddən kənd çolpası gətir, kənd beçəsi gətir. Niyə gətirirəm də? Həsrət qoy be, sonra da mənə deyirlər ki, xalan gətir, başqaları gətirir mənə. Xalan deyir, xalası bu gələndə tay bilmir ki, niyə niyə. Görür də, efirdə də görürlər ki, xalası buna necə süfrə açır. Sağ olsunlar. Sağ olsunlar. İnşallah Günel də bizə qonaq olar. İnşallah. Qonağımızın biri də gəldi. Qarşılayaq yavaş yavaş. Görək kim gəlir. Xoş gəlmisən, sağ ol. Xoş gəlmisən. Mübarək olsun. Bayramınız mübarək olsun. Necəsiz? Rahat gəlib tapa bildin evi? Çox yaxşı. Bu nədir? Əli dolu, ayağı dolu. Noruz bayramı yumurta bir də top. Hə? Noruz bayramında nə olur süfrədə? Burada. Mənə bax, xoş gəlmisən evimizə. Demək olar ki, vaxtında gəldin, özünü çatdırdın. Rahat gələ bildin? Lap hələ, lap gözəllə. Zahur, sən həm Bakıda yaşayırsan, həm də Lənkəranda yaşayırsan. Mən də evdə oluram, amma orada, Bakıda da. Oo, gəl, xoş gəlmişik. Bir qonağımız da burada. Hər vaxtımız xeyir. Bayramımız mübarək. Sizlə bərabər, sizlə mübarək. Neçə-neçə gözəl bayramlar çıxır. Deyir, sənin bayrama gəlmişəm, yumurta gətirmişəm. Mən bayrama özüm gəlmişəm. Özümü yetmedim. Necəsən, nə var ne? Rahat gəlib tapa bildin. Mən bura gəlmişəm də, bura gəlmişəm də, onu görməyə rahat. Xoş gəlib səfa gətirmişsən. Dəyərli olasın. Rüfət, ümumiyyətlə bayramı necə keçirtmişsiniz uşaqlıqda? Uşaqlıqda bizdə bayram olmuyor ki, bayramı təzə-təzə indi bilmişim. Doğrudan. Ya, doğrudan. Biz, mən, ana tərəfim Lənkəranlıdır. Ona görə biz bayramı, Noruz bayramının ən yüksək səviyyədə keçirmişik, ən yüksək səviyyədə. Biz için düzdür, Qurban bayramında, Ramazan bayramında bizdə keçirilib, evdə qeyd olunub. Ancaq Noruz bayramı hamımızın sevimli bayramı olub. Ona görə ki, Allah ölən nəvzə rəhmət eləsin, nənəm vardı Lənkəranda. O vaxt gəlib gedməyin çətin idi. İmkinə baxmayın, 2 saatda, 1 saatda buradasın. Lənkərandan bağlı maşında 2 saatda buradasın. Onda 6-7 saat. Vaxt gedirdi, Sumqayda, oradan nasosun ya, biraz vaxt gedirdi. Nənəm də ki, övladlar çox idi deyənə. Hamıya bayramçılıq aparırdı. Hamıya bayramçılığa gedirdi deyənə, bizə də gəlib çıxırdı. Sevinirdi ki, nənə gələcək, balonda 3 kiloluq balonda, onda qabzat belə az idi, balonda konfet gətirdi, şikolad gətirdi. Onu mən gözləyirdim ki, şikolad gələcək, deməli necə idi, şikolad gələndə birinci tamocudan mən edim. Mən seçirdim. Allah sizinkilərin də canı sağ olasın. Mən seçirdim. Məndən sonra balon keçirdi bazılarıma. Onları seçəndən sonra stolun üstündə qoyulurdu. Onda da ki, yazıza gələrsin, qarakum konfetləri vardı. O vaxtın ən bərk gedən konfetləri idi də. Baton idi, qarakum idi. Onda nənəm yaxşı yaşayıb ha. Nənəm özünə baxan idi, nənəm. Ağzının dadını bilib vaxtında. Bir də tuzik konfetlər vardı. Onları mən götürdüm, qalan indi. Nə qaldı uşaqlar indi götürürdü. Ona görə bayramda sevinirdik, çox sevinirdik. Yeri görsənirə, Allah rəhmət eləsin nəniyə. Allah rəhmət eləsin, onların yeri həmişə görsənəcək. Həmişə görsənəcək, ağsaqqalların, ağbircəklər. Vaxtından da dəyər verməyə lazım.
Həmişə sağ olanda gələ də. Düzün deyən bayram olan ümumiyyətən yox. Novruz bayramı ümumiyyətən adı gələndə yadıva düşür nənə, xatırlayırsan. Kəşke yenə gələrdi. And bayına səmiyyətmə. Birinci yadıma düşən o arvad oldu. Birinci yadıma düşən ki nənə, nənə. Bayram gün gəlməzdi. Yalandan deyim ki 21-i gələrdi. Yox, 23-ü gələrdi. 23-ü. Çünki Lənkəranda vaxtına qədər bilirik. Çünki Lənkəranda adət vardı 20-si. Hamı evində qeydirəm mən. 21-i qonaq gedirdilər. Gəzmək olurdu. Da 2 gündə o övladlar çox idi deyənə. Hamısına bayram. Həmin gəlib 23-ü çıxırdı. 23-ü gəlir çıxırdı bizə. Biz də bir həftə qalırdı. Hə, bir həftə qaldı sonra. Lənkəran hansı kəndindənsə? Özündən. Rayonun özündənsə. Nə bax bilmirdik bunu. Bu gün mən də. Yox, mən atam Qubalıdır. Amma anan? Anam Lənkəranda. Düzün denəndə Qubada daha yaxşı keçirilir Novruz yoxsa Lənkəranda? Biz Qubada necə olub vəziyyət? Qubada çox idi yəni övladlar. Demək uşaqlar da çox idi. Mən əmim Qubada bir əmim sonradan Savxozda baş mühasib işlədi. Sonra kolxoz sədri oldu. Onun dövründə o kolxoz sədri olan vaxtı gembol idi. Ancaq biz bayramı belə Qubada məhz bayram eləmirdi. Qubada elə, demək olar ki, hər gün bayram idi. Hə, yaxşı günlər idi deyənə, əmim də yaxşı qazanırdı deyənə. Demək olar ki, hər gün bayram idi. Uşaqlar zatlar çox olurdu. Ancaq Lənkəranda sırf mən 6 il universitetdə orada oxumuşam. Lənkəranda Novruz bayramı bütün bayramlardan bir addım qabaqdadır. Orada təmtəralı keçirilir. Elə günün bu günündə də belə olur. Stolun üstündə o S hərfi ilə 7 dənə nemət. Kasıbın da evində, kasıb da bilir ki, qabaqdan Novruz bayramı gəlir. Tədarikini görür. Tədarik görür, mütləq. Mütləq. O, biz kütün balığı deyirik, onlar çəki deyirlər. Ziyad balığı deyirlər. O ziyad balığı kasıbın da evində bir 20 gün, 25 gün əvvəl alırlar. Almayanda baha qiyməti də olsa alır. Tək üstü olmuşsundur. Yəni, bayramı qeyd edəsin. Rüfət, xoş gəlmişsən. Keç, əyləş bir çay iç, mən Zaurla biraz söhbətləşim. Zaur da... Hə? Bir tərəfə bizim tərəfdəndir, Lənkəran. Bilmirdi. Yox, indi bilirəm. İndi bilirsən ki, Zaur Babayevdə mənim dostumdur. Bu da illərin oxuyanıdır. Cənub bölgəsində çox sevilən bir adlardandır. Qəşəng toylara gedən adamdır. Bu yaxınlarda da mənim efirimdə qonaq oldu. Və bugün də qardaşının evinə xoş gəlib, səfa gətirdi. Zarifət danışdı qulaq astında. İndi də qalıb o adətənə. Nə danışsan sən? Biz hətta indi evdə uşaqlar bir həftənin işini qabaqcadan görəcəklər ki, iki gün biz Lənkəranda gedək Novruz bayramını keçirək. Hətta. Nə danışsın? O balıqdır, kütüm ziyad balıqdır. Həmin gün 100 manata, 120 manata olur bazarda. Bu nə danışır, ha? Hamı o balıqdan alır. Olmalıdır süt. Ayda, bugün bizim süfrəmizdə o balıqdan yoxdur. Nə yalan deyim. Ondan sonra səhər balaca su qabları olur, bulaq başına gedirik, su gətiririk, təmiz su gətiririk bulaqdan. Həmin bulaqdan gəlirik, evdə böyüklərə veririk. Sonra həmin qabı sındırırlar. O qab qalmamalıdır. Belə rəngli qablar olur, saxsı qabdan su qabları. Su gətirirlər, ondan sonra səhər-səhər gəlirik, durğuzuruq. Ondan sonra birdən də adət var. Böyük olmaq istəyəni, ana götürür baltanı, gəlir, girir, qalır uşağın başının üstündə, köpək olur, böyük. Ona dez böyük ilə. Yəni, o qədər maraqlı adətlər var. Nə bilim, sonra kosa gəlir, axşam səbirsizliklə kosanı gözləyirsə, papaq atdı, xırda pulları. Rüfət dedi ki, nənəm gəlir, nə bilim, konfet gətirir. Sən də nənən gəlir bayramçılığa. Biz həmişə orada Lənkəranda yaşayırıq deyən, biz səhər-səhər birinci gedib özümüz böyükləri birinci ziyarət eləyirik. Böyük əmimiz, nənəmiz, böyüklərimiz, xalalarımız, bibilərimiz birinci özümüzə borc bilib gedib onları ziyarət eləyirik. Ondan sonra o Rüfət müəllimi dedik kimi ki, bayram biraz sakitləşəndən sonra o böyüklər gəlirlər bizi ziyarət eləyirlər. Bax belə. Bizim borcumuz da onları həmişə gedib axtarmaq. Bəli, həmişə böyükləri axtarmaq lazımdır. Bayramın ən gözəl adətlərindən də elə biri budur. Gedin böyüklərinizi axtarın, dünyadan köçən insanların qəbrinə çıxan, ziyarət edin. Belə bayramınız mübarək, əziz tamaşaçılarımız. Biz bugün bayramı mən şəxsən öz evimdə sənət dostlarımdan bir yerdə qeyd edirəm. Bizə baxın, görək
O birisi qonaqlarımız da gəlsinlər, çıxsınlar. Ondan sonra hamılıqla bir yerdə süfrə ətrafında əyləşib, oxuyub, oynayıb, söhbətləşəcəyik. Rüfətin deməli, əziz tamaşaçılarımız, bu bamezə söhbətləri bitmir də. Keçən mən gələndə bu tort burada idi. Bayla burada ya, bu burada. Görsən nə qədər xoşbəxt bəndəsən ki, qabağıma tort. Tərpətməmişsiniz bunu deyəsən. Yox. Bu şəkər buralar da elə keçənki noxş. Yox, yox. Keçən dən bu yana şəkər bura qalar. Onların hamısı. Yox, yox, yox. Hamısı 2024 istehsal. Ha, qapımız döyülür. Deyəsən gələnlər var. Gələnlər var. Aa, xoş gəlmisiniz. Gəlin. Yeganə xanım Zahid qızı, o cümlədən Ali Pormer. Necəsən? Sağ ol. Soyunun ayaqqabısı. Yeganə xanım, gəlin, hara gedirsiniz? Yeganə xanım birbaşa gedir. Necəsiniz? Nə var, nə yox? Sağ olun. Şükür Allah, sevinirəm ki, bir daha öz doğma evimizdəyik. Aha. Sən daimi, Əli bizim ailəvi dostumuzdur, daimi gəlib gedən adamdır. Elə, sağ ol, inşallah düşərli olsun. Bilirəm ki, bu verilişdə çox gözəl veriliş olacaq, başqa verilişlər. Gəldiyin üçün təşəkkür edirəm. Yeganə xanım, siz nəyiniz? Mən də yaxşıyam, çox sağ olun dəvətiniz üçün. Hər şey gözəldir, hər şey əladır. Gəlin buraya, biraz işıqlı yerə gəlin. Qonaqların da yarısı buradadır. Görüşüm da burada. Hə, görüş, görüş, görüş. Rüfət, Zaur Babayev, həkimimiz Günel xanım. Maşallah olsun, hamı buradadır. Sevinirəm ki, bu gözəl anları bu dostlarla, tanıdığımız doğma dostlarla bölüşəcəyik. Sizin də dəvətiniz üçün təşəkkür edirəm. Gələcəkdir, qoy danışdırım. Hələ, Rüfət, sən rahat əyləş. Əli, Rüfət də çox maraqlı məqamlar danışdı Novruzla bağlı. Ümumiyyətlə, Zaur bəy də, bizim Günel xanım da. Sən Cənubi Azərbaycanda olmuşsan da, uşaqlığın orada keçib. Orada Novruz necə keçirdilir? Çox möhtəşəm. Çox möhtəşəm. Çox üstünlük verilir orada. Novruz bayramı. Çox, çox. Elə bil, məsələn, indi Novruz necədir? Bir dənə yeni ildə qoy üstünə. O dərəcə. O dərəcə. Məsələn, nələr olurdu burdan fərqli olaraq? Burada 7 sin var burada. 7 dənə sin. O cənub bölgəsində var, Lənkəranda. Hə, hə, 7 sin var. Ondan sonra gedirlər, böyüklər evinə gedirlər. Burada da var o. Gedirlər, var. Demək olar eynidir da, amma biraz, nə biləyim, biraz daha da, daha şən. Daha şən olur. Yeni il gəlir. Hə? Burada həm də yeni il gəlir axı, il dəyişilir axı. Ona görə. İl dəyişilir, daha təmtəraqlıdır. Təzə gün. Təzə gün. Təzə gün. Yəni, gələn ilin birinci günü. Novruz sayılır. Yeganə xanım, sən nasıl bölgədənsin? Qərbi Azərbaycan. Bəli, mən Qərbi Azərbaycan. Orada necə keçirilirdi? Olmuşsan ümumiyyətən orada yoxsa? Yox, yadıma gəlmir. Hə, oradan adam olmuşam, amma yadıma gəlmir. Adətən bayaqları bizim Günel xanım da söylədi, həkimimiz ki, deyir, mən də məsələn Laçını görməsəm də dedi. Amma oradan gələn insanlar o adət ənənələri burada eləyir. Sizdə nə fərqli var Qərbi Azərbaycanda? Novruza necə hazırlaşırsınız? Vallahi elə eynidir. Yəni burada necə elə, yəni eynidir. Məsələn, çoxdan görmədiyin qohumları, nə bilim, valideynləri gedib yad eləyirsən. Yəni, harada? Evlərində də bir xonça bağlayasan, şirniyyət alırsan. Hə, elə bildim o tərəfə. Bəli, bəli, gedirik, gəlirik, bəli, hər şey gözəl. Hər şey super keçir. Deyirlər, burada belə bir adət də var. Novruz bayramında ümumiyyətən umu küsüyə də son qoyulmalıdır. Küsülü olduğun əli var, show biznesdə. Ondan heç barışmasın. İncikliyim var, amma küslü deyil. Kimdir? Sirdir? Demək olmaz. İncikliyim var, hə? Hə, desəm, sonra davaya keçə bilər. Cəmal deyilə şov biznesdə dava axtarır. Yox, mən qaçıram dava. Elə deyirlər, bir dənə söz olsaydı gündəmə gələrdik. Yox, mənə o gündəm lazımdır, başqa cürə yenə. Əli, bu yaxınlarda da, deməli, ilk dəfə olaraq bəlkə də Azərbaycanda müğənnilərimizdən böyük səyahət gəmisində Çınarə Mələkzadə ilə izlədik. İnşallah, aprelin 12-sində. Hələ baş tutmuyubdu. Amma sosial şəbəkələrdə paylaşılır. Bəli, paylaşılır. Biletlərimiz də gözəl satılır. Şükür Allah, qəşək konsertimiz olacaq. İnşallah. Yeganə var küsülü olduğun şov biznesində? Yox. Bəs qohumda, əqrabada barışasam? Yox, elə bir şey yox. Heç kimdən küsülü deyiləm, şükür Allah. İnciliyin də yoxdur. Heç kim. Ola bilməz inciliyin olmaya. Bax, məsəl üçün, bir mahnı oxudun. Düzdür, o dünya şöhrətli Zeynəb xanım Xanlarovanın o nədən oldu mahnısıdır, hə? O mahnının, deməli, musiqisi biraz ritm orada artırılıbdır. Sözlərini də kim yazdı?
Sözləri Huma İmran qızına aiddir. Çox gözəl yazıb sözləri. Bəli, dediyiniz kimi. Lətifə xanım sizə söhbət eləmədi. Lətifəni heç görmüşəm ki, qorxundan heç onu gözünə görsəm. Niyə ki, onun da deyil də mahnı elə əvvəldən var. Sözləri də nə indi bilirsən də hamı hərə bir mahnı yazdı öz üstünə çıxır. Deyir mənim mahnımda. Demir oxuma. Yox, yox, qətli. Qətli. Mənə yazar icazə veribsə, mənə heç kim heç nə deyə bilməz. Əli, qadağa qoyduğun adamlar var, mənim mahnımı oxumayın. Kim oldu məsəl üçün? Oxumayın, sonra demişsin, əşə, oxuyur, oxusun da. Yox, bir dəfə bir dənə qalmaqal kimi, yox, biraz incikli kimi olmuşdu. Şəbnəm Tozlu mənim oynayım toyunda qızım, o mahnını oxumuşdu. Sonra dedim, toylarda oxu, amma YouTube-da o olmayacaq və olmayıb. Olmayıb. O ters, o ters mən ondan da ters, elə bu cür qabağa 5 ildir gedirik, elə. Xoş gəlmişsiniz, siz də keçin, Rüfət görürsən, nə tər qonaq pərvərdi. Öz evində olmasın, qardaşının evidir də, bura Rüfətin qardaşının evidir. Xoş gəlmişsiniz, səfa gətirmiş, demək olar ki, qonaqlarımızın yarısı gəlib, 1-2 qonağımız qalıb. Onları da qəbul edirik, artıq başlayırıq, qonaqlarımız burada, rahatlı yeriniz. Bir nəfər də gəlir, onu da qarşılayaq. O da bu evin adamıdır. Əslində, mən yalanla palandan işim yoxdur. Gördüm gəldiyin. Maşından düşdüyün gördüm. O da bu evimizin adamıdır. Gəl, əzizim. Salam, bayramınız mübarək can. Bayramın məki, sumqabı götürün, qoyun bura. Gəl bura, görüm, ay sevir. Salam, salam. Sən adamın gəldi. Necəsən? Bayramınız mübarək. Çox sağ olun, yaxşıyam, çox sağ olun. Samir, necəsən, sən necəsən? Qonaqları da gördüm, sən də gördüm, laf yaxşı oldu. Təşəkkür edirəm. Sevil, sən də Füzuli rayonundansan da. Bəli. Orada bayram keçirtmişsən, yoxsa yox? Yox, mən oranı görməmişəm, mən Bakıda doğulub büyümüşəm. Sadəcə olaraq, yəni əsilimiz elə Qarabağlıdır da. Füzuli, Zəngilan. Zəngilan? Zəngilandan Füzuli. Bəli. Onu da bugün bildim, əməlli başlı, gəl bura görüm. Əməlli başlı Qarabağlıyam da. Sən əsil Qarabağlısan, əsil Qarabağlısan. Sevgi xanım dünən bir balaca övladı deyəsən nasazıydı, tərəddüd içindəydim ki. Nasazıydı, mən də ki, çox bağlıyam da, yəni evdəkilər dedim, ayala, yox, Samir, ola bilsin, birdən uşaq əyərlərim narahat olsa gələ bilməyəcəm. Samir də belli, o uşaqdır, ta yekə qızdır, sabaha qədər sağalar gəl. İnşallah, doğrudan da Allah elə bu arzunu da arzulayaq ki, bu bayramda heç kim xəstələnməsin. Kimə zəyin vurursan, hamı deyir xəstəyəm. Kimə zəyin vurursan, deyir üstümə təcili yardım gəlib. Kimə zəyin vurursan, ay dərman atıram, müalicə atıram. Allah hər kəsə şəfa versin xəstələrə, amma heç kim xəstələnməsin. Hamı desin, gülsün, firavan olsun. Allah təala mən onu arzu edirəm ki, xalqımıza ürəkdən gülməyi arzu edirəm. Belə üzdə gülmək yox, ürəkdən gülmək. Çünki qəlb güləndə ürək onsuz da gülür. Həqiqətən elədir. Mən də hər kəsə gülüş dolu bir ömür arzu. İnsanın üzü gülür, amma içi ağlayır. Həmən onu arzu edirəm ki, hamının belə içi gülsün. Aha. Sevil, xoş gəlmişsən. Qonaqlarımız deyil, bunlar deyil. Gəlirlər, hamısı gəlir. Sən də əl və ayağı soyun keç, əyləş, əzizim. Hazırlaş və mən də digər qonaqlarımı qarşılayım. Bir balamız da gəlir. O da ilk dəfədir, mənim qardaşımın balası da. Qardaşımın balası, indi onu da qarşılayacam. Bayramınız mübarək. Şana dolaz, qoyma o hərəm xaniyə bir cana dolaz. Ey beyləmə küyunda dolansam gecə gündür, şənin gərək ətrafünə pərvana dolaz. Dolansın, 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 şənin gərək ətrafünə pərvana dolaz. Dolansın, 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 şənin gərək ətrafünə pərvana dolansın. Dolansın, dolansın, dolansın.
xana dolansın, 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 dolansın. Şəmini gərək ətrafına pərvana dolansın, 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 dolansın. Şəmini gərək ətrafına pərvana dolansın, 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 dolansın. Şəmini gərək ətrafına pərvana dolansın. Tamaşaçılarımız, bayram çəkilişimiz davam edir. Evimdə yenə qonaqlara qarşılamışam. Bu arada bir xatırlatma edeyim. Rüfətlə Günel qoysa xatırlatmanı eləyəcəm. Yeyirlər, danışırlar. Yeyirlər, enerji yığıb danışırlar. Amma bütün bunlara görə mən Nağıl Şirniyyat evinə təşəkkürümü bildirmək istəyirəm ki, masamızda gördüyünüz bu gözəl təamları, bu şirniyyatları bizə Nağıl Şirniyyat evi göndəribdi. Hörmətli xanımlarımız, əziyyət çəkib bişirməyə ehtiyac yoxdur. Sadəcə sifariş verirsiniz, bişirib birbaşa evinizə yüksək səviyyədə çatdırırlar. Təşəkkürlər Nağıl Şirniyyat evinə. Hamısını onlar bişirib. Dəniz, xoş gəlmişsən bu arada. Bayramın mübarək olsun. Buyur, xalqımızı bayram münasibəti ilə sən də təbrik elə. Təşəkkür edirəm, Samir. Dəvətin üçün çox sağ ol. Artıq neçə illərdir ki, mən sənin bu gözəl evinə üst tuturam. Təbii ki, elə həmişə də xoş günə gəlirəm. Xoş günə də gələk inşallah. Çox sağ ol dəvətin üçün. Əyləşən bütün həmkar dostlarımı salamlayıram. Və bizə baxan bütün Azərbaycan xalqını bu gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Bahar bayramınız mübarək olsun. Bizi izləməyə də davam edin. Təşəkkür edirik. Dənizdən də bəli, keçən ilə yadıma gəlir. Ondan qabaq ki ildə yaddaşım pozulub ki.
Və dənizdən gözəl bir nəğmə ilə davam edirik.
divanen olum. Aşık sen eğer divanen olum. Sen şamsan eğer pervanen olum. Aşık sen eğer divanen olum. Çok sağ ol Samir. Mən də kimsəsizlər evində yaşayan, qocalar evində yaşayan analarımızı, atalarımızı, körpələrimizi ürəkdən təbrik eləyirəm. Hər birinə uzun ömür, can sağlığı arzu edirəm. Bütün Azərbaycan xalqının, o cümlədən sizin süfrəniz, hamımızın süfrəmiz bol olsun. Bunu arzu edirəm, başqa nə deyil? Bugün biz müəllimləri də, müəllimələri də yaddan çıxartmamışıq. Dəniz xanım da onları təbrik eləsin. Maşallah, təbriklər o qədər gözəl, xoş oldu ki, Samir. Təbii ki, bizim hər bir işimizin öz əziyyət çəkən insanları var. Bütün ilk öncə kim hansı peşədədirsə, mən onları şəxsən təbrik edirəm. Amma müəllim və müəllimləri mənim üzərimə düşdüyü üçün bugün onların təbriki, mən onları şəxsən öz adımdan və Dünya TV rəhbərliyi adından başda Samirin ilə tam səmimi verilişi maşallah olsun olmaqla hər kəs təbrik edirəm, bayramımız mübarək olsun. Durum kartal her demem.
Deməli, ola bilər ki, kimlərisə yaddan çıxartmışıq, onlar üzürlü sayısından, amma yada düşdükcə hər kəsi təbrik edirik. Amma belə də yadımızdan çıxan kəslər varsa, elə onların da bayramı təbrik edirik. Sevil, mən də istəyirəm səni, o da bayrama baxmır da, hava limanı hər zaman işləyir, dəmir yol, belə deyim, işçiləri hər zaman işləyir, qatarlarımız bayramda da dayanmır, seyranda da dayanmır, o cümlədən təyyarələrimiz də. Bax, onları istəyirəm sən təbrik edəsən. Mən də adını çəkdiyim gözəl, yəni ki, o peşə sahiblərini təbrik edirəm və ən əsası onlara arzu edirəm ki, elə o gedən samolyotlar da, o gedən qatarlar da gün o günlərdən olsun Qarabağımıza getsin. Bax, qatarda əyləşəyək gedək Qarabağımıza. İnşallah samolyotda əyləşəyək gedək Qarabağımıza. İnşallah bu biz artıq elə bir nöqtəyə gəlib çıxmışıq ki, elə bir məqama gəlib çıxmışıq ki, çox az və cüzi miqdarda qalıb. Bəli, Allahın bu gününə min şükür və mən o gözəl peşə sahiblərinin hər birisini təbrik edirəm. İnşallah evinizdə, ocağınızda hər zaman qazanınız qaynasın, üzünüz gülsün, xeyir işlər görəsiniz. Getdiyiniz yolları Allah hər zaman işıqlı və nurlu etsin. Allah sizi qorusun. Allah sizi qorusun ki, ünvan başına gedən sakinləri sağ-salamat öz evlərinə çatdırasınız. Sağ olun.
gözəl insandı mənim qaynatam, padişahdı xandı mənim qaynatam, çox gözəl insandı mənim qaynatam. İmkan vermeyib ki biz burada oxuyanda danışır. Bu hələ Yo, bilirsiniz necə? Rüfət pozitiv insandır da. Onunla efirə düşürsən, ha, verilişə düşəndə adamı o qədər belə, hə, doğrudan da belə çox gözəl, elə deyir, gülür. Mən səndə kimdən təəccübləndirir deyirsən ki, bizdən sürpriz olar. Əgər bu Zeynəb xanım onda sənin üçün sürpriz olar. Tamam. Yaxşı. Sürücülərimizlə təbrik eləyəyin. Xüsusilə taksi xidmətində işləyən. İndi belə insanlar, avtosükan arxasında olanlar belə də ki, bayramda gəlib vaxtı-vaxtında evlərinə çatırlar. Bilirlər ki, evdə olmaq lazımdır. Amma taksi xidmətində olan, istənilən taksi xidmətində çalışan sürücülər var. Onları istəyirəm ki, Lənkəranlı balası Zaur Babayev təbrik eləsin. Sürücülər bizim əzizlərimizdir. O biz həmişə oxuyuruq mahnıda asta sür maşını, amandı sürücü, göz gözü görməyir, dumandı sürücü. Həmişə olasın, hə, oxuyuruq. Təbrik edirəm bütün sürücülərə. Allah sizi gündəlik yolun şər balasından hifz eləsin. Getdiyiniz yola sağ-salamat gedəsiniz. Yəni bizi də ünvan başına sağ-salamat çatdırasınız. Biz özümüz də hər birimiz sürücü, yəni günümüzün yarıdan çoxu maşında keçir. Və Samir, yol idarəsi. Yol idarəsi, həmin o sürücülər ki, yolu gedirlər. Və o yol idarəsi ki, asfaltı çəkir, o peşə sahiblərini də təbrik edirəm. Bayramımız mübarək olsun, mənim əzizlərim. Tutmuş birini,
unutmuşam, unutmuşam. Evlerinin döngesini, kaplarının nömresini unutmuşam, unutmuşam. Sevgilim olduğun günü, senin doğduğun günü unutmuşam, unutmuşam. Kaprislerin çokusunu, saçlarının kokusunu unutmuşam, unutmuşam. Unutulmaz günlerim ve en güzel illerim unutmuşam, unutmuşam. Beni terk eden kadını, o vefasızın adı unutmuşam, unutmuşam. Sevgilim olduğun günü, senin doğduğun günü unutmuşam, unutmuşam. Kaprislerin çokusunu, saçlarının kokusunu unutmuşam, unutmuşam. Salamlar mı? Yare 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 diyersin. İmkan olsa yare.
Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospital'dır. Bugün Milan VIP Hospital aparatlarla müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Mətn Addım Rehabilitasiya Mərkəzindən danışmaq istəyirəm sizə. Bilirsiniz, bugün cəmiyyətimizdə narkotik vasitələrdən və spirtli içkilərdən asılı olan insanlarımızın sayı günbəgün çoxalır. Bu sayı azaltmaq üçün mən buradan müraciət eləyirəm ki, hörmətli narkotik vasitələrin düşkünləri mütləq rehabilitasiya mərkəzinə gəlin. Mətn Addım Rehabilitasiya Mərkəzi sizin sağlamlığınızı tam bərpa edir. Aqromal Özbəyistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəyistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini gözləyir. Burada kilo ilə pal-paltarlarla yalaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur. Artıq havalar istiləndisə, bu deməkdir ki, evdə təmizliyə start verməyin vaxtı zamanıdır. Xalça palazlarınızı, pərdə tüllərinizi, evdəki yumuşaq mebellərinizi Mirvari Xalı Xalça Yuma şirkətinə həval edin. Bu arada, burada qiymətlər son dərəcədə aşağıda. Tək nəfərlik yorğanlar 30-35 manata yuyulur, divan kreslolar isə cəmi cümlətanı 40 manata elə evinizin içindəcə yuyulur, qurudulur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, Marsavit hər növ avtaminozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurğulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Hörmətli tamaşaçılarımız, Doktor Seyfəddin Klinikasından danışmaq istəyirəm. Doktor Seyfəddin Klinikası təbii üsul larla müalicənin tam ünvanıdır. Dırnaqdan saça qədər bütün xəstəliklərinizlə bağlı tam təbii, dava dərmansız müalicə qəbul etmək istəyirsinizsə, gəlin Xətai rayonunda Həzə Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin Klinikasına. Təşəkkürlər. İstəmirəm, gözü yolda əsdə çəkər. Çıxmalıyam mən o yağın ürəyimdən. Bir dəfəni bu sevgimizə xəc çəkər. İstəmirəm, o mənim üçün əziyyət çəkər. İstəmirəm, gözü yolda əsdə çəkər. Çıxmalıyam mən o yağın ürəyimdən. Bir dəfəni bu sevgimizə xəc çəkər.
mal Senin elinden ben hara gedim Hara gedim ki sıkma karşıma Senin elinden ben hara gedim Hara gedim, hara gedim, hara gedim yar Senin elinden ben hara hara gedim Hara gedim, hara gedim, hara gedim yar Senin elinden ben hara hara gedim Aşk götürüp hara gedim Yar elinden hara gedim Acı dilinden hara yedim Aşk götürüp hara gedim Yar elinden hara gedim Acı dilinden hara yedim Ey hara gedim, hara gedim, hara gedim Yar senin elinden ben hara hara gedim Hara gedim, hara gedim, hara gedim Yar senin elinden ben hara hara gedim İstesen tufanlı rüzgarda gel
yuxumda yox, aşikarda gəl, gəl sözü nəğməli, ürəklər kimi gəl. Tamaşaçılarımız, gördünüz də nə qədər qonaqlarımız gəldilər, getdilər. Hamı tələsir, hamı iş adamıdır. Biri toya tələsir, biri tədbirə tələsir, biri evə tələsir. Birinin uşağı ağlayır, birinin yoldaşı gözləyir. Bu müğənnilər belədilər. Rəvan da gəldi, qatıldı aramıza. Rəvan, sən də xoş gəlmişsən bu arada. Mən də xoş gördüm bütün izləyicilərimizi. Mən də hamının Novruz bayramını təbrik edirəm. Allah Taala həmişə bizim xalqımıza belə xoş günlər, xoş bayramlı günlər nəsib eləsin. Rəvan, bir şey deyim sənə. Ümumiyyətlə, sənin yaşımın elə bir dövrüdür ki, 15-16 yaşın var da. Papaq atmışsan? Düşəm bə. Bəs, məsələn, bu il istəyərsən yenə papaq atasan, yoxsa utanırsan? Utanıram biraz. Nədən? Yaşıma görə belə özümə sığışdırmıram papaq atmaq. Amma uşaq vaxtı yarışırdınız evdə daha çox kim, belə deyək də, qonşulardan hədiyə yığıb, nə bilim, papağına hədiyələr qoydum. Həmişə də mən həmsindən çox yığırdım papaq. Qulaq dolurdu ağzına kimi. Amma indi də atmaq istəyərəm, amma belə utanıram, belə bir növ çəkinirəm. Sən çabaq, məsəl üçün, papaq atsan, kiminsə qapısından papaq atsan, səni tanıyarlar, papağı doldurarlar, yoxsa papağı boş bıraqarlar? Əlbəttə ki, doldurarlar, çünki yəqin ki, mən özümü elə tanıtmamışam ki, papağımı boş qaytarsınlar. Bəli. İnşallah ki, ataram papaq. Siz dediniz, mən də ataram. Özümü də göstərərəm. Yəqin ki, boş qaytarmazlar papaq. İnşallah. Rəvan, mən də sənin bayramını təbrik edirəm. Allah sənin atava da, mən elə bu bayram günü, bu bayram süfrəsində mən istədim sən özün dolasan. Allah sənin atava da gəni-gəni rəhmət eləsin. Çünki sən bilirsən ki, sənin atan bizim ailənin ən sevimli bir üzvüydü. Bizim ürəyimizdə, qəlbimizdə həmişə Nofəz Süleyman, o bax, o şəkildə də qalacaq. O bizim üçün ölməyib, sadəcə olaraq dünyasını dəyişib, amma bizim qəlbimizdə, ürəyimizdədir. Rəvan, gəl səndən gözəl ifalar təqdim eləyək tamaşaçılarımıza, ondan sonra söhbətləşərik. Thank you.
gözəl ifaydı. Bu Əfqan mahnısıdır. Mənim çox sevdiyim bir Əfqan mahnısı. Bizim müğənnilərimiz də buna müraciət ediblər. Amma instrumental kimi də, yəni instrumental ifaçı kimi də sən bu mahnının öhdəsindən çox gözəl gəlmişsən. Rəvan, sən həm musiqi məktəbində oxuyursan, həm də orta məktəbdə oxuyursan. Sənə bir fürsət yaradırıq ki, həm müəllimlərini, həm də şagird və tələbə yoldaşlarını təbrik edəsən. Mən də oxuduğum məktəbin direktoru Səfra xanım Rəhmovanı təbrik edirəm. Məktəbimizin zabitçi Zahidə xanımı təbrik edirəm. Afaq müəlliməni təbrik edirəm. Buradan da bütün sinif yoldaşlarımı, məktəbdə məni tanıyan müəllimləri də hamısını təbrik edirəm. Həmçə belə hamısına xoş günlər nəsib olsun. Qonaqlar getdi deyə yığışdırırsan stolu. Ha, yığışdırıram. Bunları kim yığışdıracaq? Bunları ikimiz yığışdıracağıq, bacı qardaş, neyniyək? Deyirəm, qonaq qarşılamaq əladır. Qonaq gedəndən sonra nə işlər olur? Mətbəxtdə aləm dəyib bir-birinə. Mən öyrəşmişəm ki, evimə gələn qonaq, gələndə süfrəni açıramsa, gedəndə özləri yürü gedir. Ona görə o qohumlarda olur da. Yox, qohumlarda yox. Mənim qonaqlarımı elə öyrətmişəm. Gələn gəlir, hazır görür. Gedəndə də yür gedir.
Ona görə də yığışdırmaq mənim üçün böyük. Amma bir şey deyim sənə, qonaqlar da belə az yiyən qonaqlar oldular, yaxşı yemədilər. Amma əziz tamaşaçılarımız, birdən fikirləşərsiniz, proqramın əvvəlində biz mətbəxtə çəkdik, plov dəmləmişdik, nə bilim, kənd çolpası ilə filan. Qonaqlarımızın hamısı yedilər, yəni narahat olmayın. Doğru. Sən də yemsən? Bəli, mən də yemişəm. Elə şeymə olar, qonaqlar yesin, mən yemeyim. Çox dadlı idi, doğrudan da. Samirə xanıma çox sağ ol deyirəm, təşəkkür edirəm bişirdiyinə görə, əlləri var olsun. Çox dadlı idi, çox gözəl idi. Ona görə də yetəri qədər yemişəm, bu dəqiqə ucu partlayıram. Artıq belə yekunlaşırıq, hörmətli tamaşaçılarımız. Belə deyək də, bu bayram günündə hər birinizə bir daha arzulayıram ki, süfrəniz ruzi bərəkətli, eviniz qonaqlı qaralı olsun. Mən də bugünlük bu qədər deyirəm. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə, amma fürsətdən istifadə edib Dünya Televiziyasının rəhbərliyi başda olmaqla bütün həmkarlarımı, əməkdaşlarımızı Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Və mənim ailə dostum, dəyərli illərimin dostu Günel xanıma da xüsusi təşəkkür bildirirəm ki, bugün dostluğunu göstərdi, o dostluq həmrəyliyini göstərdi, qardaşını evdə tək qoymadı, bir yerdə qonaq qaranı qarşıladıq. Özünüzə yaxşı baxın, bayramınız mübarək.